Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izleyiciləri, hörmətli müəllimlərimiz, xoş gəldik hər birinizi. Ümid edirəm ki, həbəriniz nəfarəyəsi isətdir. Mən keçən həftə məbəb bu gün sizlərə qrupluqdan istərmik, istə sertifikat yem təvanda müəllimlərimizi dəstək mahiyyətli Təhsil Nazirinin rəsmi proqramı əsasında, rəsmi sənəd əsasında hazırlanmış motivativ testləri təqdim edəcəm. Qeyd etdim ki, hər gün sizlər üçün bol-bol izahlar yerləşdirirəm. Bunların hələ də imtahana kimi sizlər üçün davamlı olmağını istəyirsinizsə, bəyənməyi başmağa səndə dəyərləşəklərinizi yazmağı unutmayın. Həmçinin yeni açılan qruplarımıza qeydiyyat üçün 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyat aça bilərsiniz. İndi isə gəlin vaxt itirməyək, başlayan suallar bizim zəhmə. Demək, birinci sualımızda bizə deyir ki, müəllim sinifi daha yaxşı idarə etmək üçün müxtəlif qaydalar tərtib edir və sinifə yeni gələn şagird bu qaydalar əməl etmir. Baxın, əməl etmir. Əməlin boş həcirdin faydılığında şikayət məqsədibu yoxlayır. Bir bu halda müəllim behaviorizm nəzəriyinə görə nədən istifadə edir? Əgillə vəsitə fikirləşirsinizsə, burada müəllim sinifi deyir, daha yaxşı idarə etmək üçün müxtəlif qaydalar tərtib edir. Təsəvvür edin ki, yəni qaydalar tərtib edir və bu qaydalar əsasında uşağı mükafatlandırırsa, eyni şəkildə o mükafatla da bərabər ona cavab verməyən uşağı da cəzalandırmaq da lazımdır. Da. İndi bizə deyir ki, beynə ismə görə burada da uşaq əməl eləmiyib. İndi görək müəllim nə etməlidir? Əlbəttə e, ki, bu cəzalandırma olacaq. Biz avtomatik gücləndirmələri çıxaq variantlardan ə deməli b-ni çıxdıq aktivləşdirməni də çıxdıq, belə bir şey yoxdur. Gücləndirməni də çıxdıq. Qaldı müsbət cəzalandırma və neqativ cəzalandırma. Yəni neqativ mənfi cəzalandırma deməkdir. İndi fikir veririk sizə, burada müəllim nə isə əlavə edib, yəni valideyninə bildirib. Nə isə əlavə eləmişəmsə, bu olacaq müsbət cəzalandırma. Əgər nə isə əlindən alsaydım, məsələn, hansısa bir layihədə iştirak etməkdən onu məhrum eləseydim, məsələn, o istəyir ki, orada eləsin, amma mən ona icazə vermirəm. Çünki pis bir iş görür, baxaq. Məsələn, nəsə taxt sinifi ə, səhmansız, hədiqəsiz saxlayıb. Yəni buna görə mən onun nə isə əlindən alıram, elədigi hansı bir hərəkətə görə. Hə bu onlarda neqativ cəzalandırma. Yox, amma müsbət cəzalandırma otdı ki, nə isə əlavə edirəm. Yəni valideynə məktub göndərib bildirib. Necə ki o belə deyə yaxşı işlərini bildirir, eyni şəkildə elədiyi hansısa bir mənfi cəhəti valideynə bildirilib. Ona görə olur müsbət cəzalandırma A variantı. E, Keçən növbəti testimizə Məşaqət insanların həyatında informasiya kommunikasiya texnologiyalarının əhəmiyyətini anlayır, fəal istifadəçi bacarığını sərgiləyir. Dir hansı səriştəyə sahibdir şagird? Baxın mənimlə bilavasitə şagird insanların həyatını e, informasiya kommunikasiya texnologiyalarının əhəmiyyətini anlayırsa, bu olacaq rəqəmsal savadlıq. Çoxu bu informasiya sözünü görür, gəlir informasiya savadlığını götürür. Səhvdir. Yadınızda saxlayın. Kommunikasiyadan, texnologiyadan söhbət gedir. Əsas qabardılmış şəkildə kommunikasiya texnologiyası göstərir. Yəni, nə olasıdır burada? Təbii ki, rəqəmsal savadlıq, informasiya savadlığı odur ki, hardansa nə isə bir məlumat, informasiya əldə edirəm, bax budur. Qəzetdən, jurnaldan, mətbuatdan axtarıram, araşdırıram, bax budur. Amma rəqəmsal savadlıq isə, bir növ texnika, kompüter, bunlar da istəmək bacarığıdır. Ona görə doğru cavabımız olacaq C. Keçək növbə sıravımıza Ə gündəlik dərsini planlaşdırması zamanı aşağıdakı vacib məqsədlər nəzərə alınmalıdır. Baxaq. Bir bunlardan biri yanlışdır, yəni səhvdir. İndi bu A variantda qeyd olunub ki, dərsin məqsədini aydın şəkildə, anlaşılacaq formada müəyyənləşdirmək. Təbii ki, dərsin məqsədini aydın və mən müəyyənləşdirməsəm, mənim o dərsimdə mükəmməllikdən söz gedənmaz. Yəni dərsin məqsədi aydın olmalıdır. Ona görə bunu çıxdıq. Keçək B-yə formativ qiymətləndirmə üsullarını müəyyənləşdirmək, fəaliyyətləri dərsin məqsədinə uyğun seçmək. Əlbəttə, formativ qiymətləndirmə üsulunu müəllim müəyyən etməlidir də dərs üçün. Yəni ona görə bu da doğrudur, bunu da silirik. Gecəcə tapşırıqları və suallar əvvəlcədən hazırlamaq, təbii ki, yəni o belə deyək də, ə, hər şey hop dairədən bir dəfə sinifə daxil olum, ha hə, uşaqlar bunu edəcəyik, bunu hazırladıq. Belə işin nəticəsi də olmaz axı. Əvvəlcədən bir kimi planlamalıyıq ki, nəyə necə edəcəyik. Ona görə bunda sildim. Gecə E-də dərs zamanı fəaliyyətlərin müxtəlif öyrənmə tipinə sahib şagirdlərə e, deyir uyğun olması və diferensiasiyanı təmin etmək. E, bəli, e, diferensiasiyanı təmin etmək əsas faktorumuzdur. Yəni bir növ diferensiasiya, bir növ bu prinsipi qormalıyıq, yəni müxtəlifliyi nəzərə almalıyıq. Bu da doğrudur. Gecə E-yə. Doğru cavabımız E idi. Niyə? Daha doğrusu səhv cavabımız, yəni bizdən yanlış istəyirdi. Ə, tədris vahidinin arıcılığını müəyyənləşdirmək. Tədris vahidi bölmədir. Bölmənin arıcılığı gündəlik dərsdə, bəlkə də belə deyim, vardı, siz nəcəsiz? Çünki bölməni, bir, mən bir bölməni bir dərsə qutara bilmərəm axı. Biz elə ə, şagirdlərimizə elə bilik, elə dərs vermirik. Yox, bir bölməni bir dərsə qutaraq. Yəni biz şagirdlərimizə hər şeyi öyrədə-öyrədə, yavaş-yavaş, yəni gətirib ismin hamısını bir dəfəyə keçənmərim axı. Orda nə səhv aldans söz gedə bilər. Yəni biz şagirdlərimizə daha üstün bilik verməyə çalışırıq. Məs buna görə də hissələr şəklində Ya ismi məsəl üçün, ismim ki böyük bir bölmədir. Mən gətirib bir dəsə qutara bilmərəm. Ona görə tədris vahidi deyirsə, bu illik planlaşdırmadır. Gündəlikdə yox. Ona görə doğru cavabımız E variantı. Keçit aldıq növbəti suala. Şagird müzakirə zamanı hər kəsin fikrini sona qədər dinləyir, heç kimin sözünü kəsməyən şagird sonunda öz qərarını düzgün şəkildə verir dir bu hansı mərhələdədir? Təbii ki, baxın heç kimin ə, bir sözünü kəsmir, ə, öz qərarını düşünür. Yəni öz üzərində hər şeyi təşkil edib, təşkil etmə. Yəni öz daxilində təşkil etmişə yəni, filan-filan şeyləri falan düz etməliyəm. Yəni bu bir də var dilsə ağlı insandır. Ə, yəni bilir ki, nəyi necə etməlidir. Heç kimin sözünü kəsmir, heç kimlə dava dalaşmır. Yəni bilir ki, nələri necə etməlidir. Doğru cavabımız A variantı. Keçid aldıq növbəti sualım. Şagid əksər şagidlərdən fərqli olaraq kompüterdə müxtəlif oyunlar oynamaq üçün deyil, maraqlı faktlar, informasiyalar əldə etmək üçün, müəllimin tapşırığını, slaytları hazırlamaq üçün istifadə edir. Deyil bu stasiya şagidin hansı bacarığa sahib olduğunu göstərir. Mənim mə, bir vəsita olacaq burada təbii ki, texnoloji savadlıq. Burada şagid texnologiyanı işləməyi bacarır. C variantı. İndi yenə də burada baxın, informasiya məsələsi var. Bax, bu gəlir müəllimlərimizi çaşdırır ki, hə, informasiya sə informasiya savadlığıdır. Xeyr. E, burada texnologiyayla işləyə bilmək bacarığı, texnika bacarığı. Ona görə C variantı olur. E, biz axı kompüterdən istifadə edirik, texnologiyayla işləyirik. Yəni texnologiyayla işləyirik. Kompüter, telefon bunlar nədir? Texnikadır. Ona görə C. Bunu keçdik, üçüncü suala. Hansı fəaliyyət scaffolding deyil, deyir? Aha, baxaq. A-da yazıb ki, tapşırığı yerinə yetirməzdən əvvəl şagirdlərin əvvəlki biliklərini müəyyənləşdirməsi. Ümumiyyətlə scaffolding o deməkdir ki, dayaqdır. Yəni müəllim şagirdə fasilitator mövqeyindən çıxış edir. Yəni dayaq olur uşağa. Aha, A-da yazıb ki, tapşırıqları yerinə yetirməzdən əvvəl şagirdlərin əvvəlki biliklərini müəyyənləşdirməsi. Bu scaffoldingdirmi? Bəli, scaffoldingdir. Yəni müəllim burada yol göstərəndir. A-nı çıxdıq. Gecə B-yəm. Əsaslı məhkəmə yuritmək üçün şairdə əlavə informasiyanın araşdırılması kömək etmir. Bəli, yenə də ə, əlavə informasiya fasilitator, yəni yol göstərən. Bu da doğrudur, bunu da sildik. Məsələn, izah etmək üçün elmi studdan istifadə üstünlük verilməsi. Mənnə elmi stud gözəldir, əladır, hər şey yaxşıdır, amma elmi stud baxın, mən gətirib sizə hər şeyi elmi studda izah etsəm, siz heç mənim izahımı başa düşərsiz, təbii ki, xeyr. Ya mən çalışaram ki, onu siz sadələşdirim, moru dildə çatdıra bilim ki, siz nəsiz öyrənə biləsiz. Yəni scaffoldinqdə oluruqsa, biz dayaq oluruqsa, mən hər şeyi elmi hazır dildə verməli deyiləm. Onu sadələşdirilmiş, asanlaşdırılmış formada öz, ə, bizdən öyrənənlərə öyrətməyi bacarmalıyıq. Elə bu vasitə səhv cavabımız C-dir. Scaffolding deyil. Bəli, C variantı scaffolding deyil. Bizə deyir scaffolding deyib. Biz də gördük ki, burada elmi stopdan istifadə edir, ancaq elmiyə üstünlük versə təbii ki scaffolding deyil. Keçək daha sonra 7-ci sualımıza. Əşhagət müəllimin göstərişi ilə kükürdün alınması təcrübəsini aparır. Mən baxın kükürdün alması təcrübəsini aparırsa, bu özü müəllimin baxın göstəlişi ilə. Yəni nəyəsə əsasən edirəmsə manipulyasiyadır, yadınızda saxlayın. Nəyəsə əsasən, nəyəsə edirəmsə bu manipulyasiyadır. Imitasiya təqlid etməkdir. Yəni o nəyəsə əsasən eləmirsən imitasiyadır. Dəqiqlik yaxcısına, pisinə baxmadan dəfələrlə bir şeyi təkrarlayırsan, bu deməkdir. Təbiilləşmə artıq o işdə işte, puxtələşmisən, peşəkarsan. Artıq o isə də vəziyyətə uyğunlaşmaqdır belə vasitəcə nəyisə əsasən. Bu, burada deyir, müəllimin göstərişi ilə, yəni müəllimin göstərişinə əsasən kükürdün alınması təcrübəsinə aparırsa, təbii ki, manipulyasiyadır. B variantı. Keçid aldıq 8-ci sualımıza. Şagird uğur qazanmaq üçün edəcəyi fəaliyyətin arıcılığını bilir. Baxın, uğur Bəzən burada arcılıq sözü müəllimlərimizi çaşdırır ki, bu prosedural bilikdir. Xeyr, prosedural bilikdir. Niyə? Çünki yer uğur qazanmaq üçün. Yəni bilir ki, bu strateji, bu yol mənə uyğundur. Strateji, yol mənə uyğundsa, bilavasitə nə olacaq? Doğru cavabımız deməli strateji bir növ yol özüm üçün bilirəmsə bu təbii ki olacaq metaqognitiv bilik. Yəni bilirəm ki bunu belə eləsəm bu daha elverişli olar, bu mənə daha uyğundur, yəni uğur qazanaram. C variantı. Keçək 9-cu suala. E, biri formativ qiymətləndirməyə aiddir. Baxaq. Ne formativ qiymətləndirmə deyirsə, bilavasitə şagirdin fəaliyyətini istəyir. İndi baxaq. A-da yazılıb ki, şagirdin ilkin səviyyə. İlkin səviyyə diaqnostikdir. Bunu çıxırıq. B-yə baxaq. Şagirdlədə özünü qiymətləndirmə bacarığını inkişaf etdirir. Bəli, elə formativə aid olan budur. Özünü qiymətləndirmə bacarığını inkişaf etdirir B variantı. Diferensial yanaşma diaqnostikə aidddir. Bunu da çıxırıq. Çevik dəyişiklik lidirsə bu da diaqnostika aiddir, məzmun standartlarını nə qədər yiyələndiyini ötür, bu da summative aiddir, bunu da çıxırıq. Bir də lazım olan formative idi, formative də B variantında idi. Özünə qiymətləndirmə bacarığını inkişaf edin, həmçində uşağın fəaliyyətini izdir. Doğru cavabımız B. Gecə 10-cu suallar. Ə alt standartla bağlı verilmiş fikirlərdən yanlış olanı müəyyən edin. A variantında qeyd olunub ki, alt standart müəllimin dərs zamanı hansı üsuldən istifadə edəcəyini müəyyən edir. Bəli, bizə nəyi istirdi? Yanlışı. Baxın, yanlış istəyirsə bu doğrudur. Çünki alt standart dərsi bir növ reallaşdırmağa bizə kömək edir. Yəni dərsini reallaşdırması bir vasitədir. Bunu çıxdıq. Necə B-yə? Alt standart dərsini məqsədini müəyyən etmək üçün edir. Bu da doğrudur, dərslə bağlıdır. Alt standart dərsi sinifdən sinifə dəyişsə də, məzmun etibarı ilə dəyişmir. Bəzən bu dəyişmir sözünü görürük, çaşırıq ki, a, alt standart dəyişir də axı. Bu demir ki, alt standart dəyişmir. Bu deyir sinifdən sinifə dəyişir. Təbii ki, sinifdən sinifə dəyişir. Amma məzmun etibarı ilə təbii ki, dəyişəsi deyil axı. Bu alt standart məzmun etibarı ilə necə dəyilsin? Ancaq bu da doğrudur. Alt standart inteqrativliyi təmin edir. Bəli, inteqrasiya nə deməkdir? Əlaqə. Və bu da doğrudur. Alt standartda tələb olunan bacarıq formalaşdıqdan sonra daha mürəkkəb bacarıq formalaşdırmaq üçün dəyişir. Xeyr, bu əsas standarta aiddir. Doğru cavabımız E variantı. Çünki əsas standart artıq bir növ tələb olunan bacarıq əsas standartda daha da mürəkkəb mürəkkəb bacarıq istəyəndə o formalaşıb bitəndə artıq əsas standart dəyişir. Biz bilirik ki Məzmun xətti dəyişmir heç vaxt. Əsas standart qismən dəyişir. Bax, əsas standartın dəyişmə halı budur. Tələb olunan bacarıq formalaşanda daha mürəkkəb bacarıq istəyəndə hə, əsas standart dəyişir. Alt standart isə daim dəyişir, amma məzmun etibarıyla yox, yadınızda saxlayın. Səhifədən səhifə keçdikcə dəyişir. Bu da bizim testimiz, doğru cavabımız E variantı. Ümid edirəm ki, izahlarından nələr isə öyrənə bilirsiniz. Əgər xoş olursa, bəyənməyi, paylaşmağı unutmayın. Həmçinin öz dəyərli şərhlərinizi də yazmağı ə, unutmayın. Qeyd edib ki, əlaqə nömrəmizdə aşağı hissədə qeyd etmişəm 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyat aça bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti izahlarda görüşməyə ümid edirəm.